civcə səpkisi, dəri quruluğu və tez qırılan saçlar hansısa bir xəstəliyin göstəricisi ola bilər. Mütəxəssislər insanlara özündə olan hər hansı bir xəstəliyin olub-olmamasını bilmək üçün güzgüyə diqqətlə baxmağı məsləhət görürlər. Əsasən də dəri, saç, dodaq və selikli qışanın vəziyyətinə fikir vermək lazımdır. Dərinin qabıq verməsi çox zaman qaraciyər problemlərindən xəbər verir. Onun elastikliyinin azalması isə orqanizmdə müşahidə edilən maye qıtlığının və böyrək çatışmazlığının xəbərçisidir. Həddən artıq solğun dodaqlar isə qan dövranının pozulmasının əlamətidir. Əgər siz dodaqlarınızın daha əvvəllər olduğu kimi qırmızı olmadığını hiss etsəniz, bu zaman dərhal həkimə müraciət etməyiniz məsləhətdir. Belə halda vitamin əlavələri müvəqqəti kömək ola bilər, amma həkimin müayinəsi olduqca vacibdir. Çünki qan azlığı bir çox ciddi xəstəliklərdən xəbər verir. Onda qeyd edək ki, belə halda özünü müalicə ilə məşğul olmaq çox təhlükəlidir. Bu, bir sıra mənfi nəticələrə gətirib çıxara bilər.